Əziz qardaşım, hörmətli qonaqlar, Naxçıvana xoş gəlmişsiniz. Sizi səmimiyyətlə salamlayıram. Əziz qardaşım, bu sizin Naxçıvana ikinci səfərinizdir. Və səfər zamanı imzalanmış sənədlər Türkiyə-Azərbaycan əlaqələrinin inkişafına xidmət göstərəcək. İqdır-Naxçıvan qaz kəmərinin çəkilişi qardaşlıq münasibətlərimizin tarixində önəmli hadisədir və bizim əlaqələrimizə yeni təkan verəcək. Naxçıvanın enerji təhlükəsizliyini daha böyük ölçüdə təmin edəcək. Naxçıvan Azərbaycanın qədim diyarıdır. Əfsuslar olsun ki, 1920-ci ildə Sovet hakimiyyəti tərəfindən Qərbi Zəngəzur Azərbaycandan ayrılmışdır və beləliklə Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasında coğrafi bağlantı kəsilmişdir. Ermənistan Azərbaycana qarşı işğalçılıq siyasətini aparmağa başlayanda Naxçıvana qarşı da onların ərazi iddiaları var idi. Burada da şiddətli döyüşlər gedirdi və məhz o vaxt Azərbaycanın böyük oğlu Heydər Əliyevin rəhbərliyi ilə, o zaman o Naxçıvanın başçısı idi, Naxçıvan düşməni yerinə oturtdu və öz ərazisini qoruya bilmişdir. Ancaq o vaxt Naxçıvanın enerji təminatı Azərbaycanın əsas hissəsindən olduğu üçün Ermənistan bütün elektrik və qaz xətlərini kəsmişdir və Naxçıvan faktiki olaraq mühasirədə idi, ablukada idi. İşıq yox, qaz yox, qışlar da çox soyuq keçir və 15 il Naxçıvan qazsız yaşamışdır. Ancaq 2005-ci ildə İran İslam Respublikası ilə imzalanmış anlaşmaya görə mübadilə yolu ilə İrandan Naxçıvana qazın verilməsi təmin edilmişdir. İqdır-Naxçıvan qaz kəmərinin çəkilişi isə ikinci xətt vasitəsilə Naxçıvana təbii qazın verilməsinə şərait yaradacaq. Bir neçə gündən sonra, daha doğrusu 3 gündən sonra Naxçıvanda Türkiyə və Azərbaycan vəzifəli şəxslərin iştirakı ilə və beynəlxalq təşkilatların iştirakı ilə Türkiyə-Azərbaycan 3-cü enerji forumu keçiriləcəkdir. Və əminəm ki, bu forumun nəticələri uğurlu olacaq. Naxçıvanın qazı, petrolu, nefti olmasa da günəşi var və Naxçıvanda günəş elektrik stansiyalarının inşası ilə bağlı bizim böyük planlarımız var. Və bu planlar gərçəkləşərsə, Naxçıvan yaşıl enerji zonasına çevrilə bilər. Çünki burada həm günəş, həm külək, eyni zamanda su elektrik stansiyalarının inşası üçün böyük potensial var. Və gələcəkdə Naxçıvandan ən azı 1000 megavat həcmində Türkiyəyə yaşıl enerji ixracı da mümkün olacaqdır. 5 gün bundan əvvəl Azərbaycan öz suverenliyini tam təmin etmişdir. Əgər 3 il bundan əvvəl 2-ci Qarabağ müharibəsi nəticəsində biz işğala son qoymuşduqsa, bu ilin, aprelin 23-ündə ərazi bütövlüyümüzü tam bərpa etmişdiksə, Laçın istiqamətində Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsini qoymaqla 5 gün əvvəl biz suverenliyimizi tam təmin etdik, bərpa etdik. 24 saat ərzində, ondan da az, həyata keçirilən antiterror tədbirləri nəticəsində Ermənistan ordusu Azərbaycan ərazisində qanunsuz məskunlaşmış Ermənistan ordusu təslim oldu
bizim şərtlərimizi qəbul etdi və beləliklə Azərbaycan öz dövlət suverenliyini tam təmin etmişdir. 5 gün keçməsinə baxmayaraq artıq Azərbaycandan onun Qarabağ bölgəsinə, orada yaşayan erməni əhalisinə insani, humanitar yardımlar göndərilməyə başlamışdır. Yanacaq, petrol, dizel, benzin, ərzaq məhsulları, dərman preparatları və digər insani yardım edilir. Və bir də bunu göstərir ki, Qarabağ bölgəsində yaşayan insanlar milli mənsubiyyətindən asılı olmayaraq Azərbaycan vətəndaşlarıdır. Onların təhlükəsizliyi, güvənliyi, hüquqları Azərbaycan dövləti tərəfindən təmin ediləcəkdir. Bir neçə gün bundan əvvəl Qarabağ ermənilərinin nümayəndələri ilə Azərbaycan dövlət strukturlarının nümayəndələri arasında Yevlax şəhərində görüş keçirilmişdir. Bugün ikinci görüş keçirilir. Onun nəticələri haqqında mənə hələ ki məlumat verilməmişdir. Ancaq Qarabağda yaşayan erməni əhalisinin Azərbaycan cəmiyyətinə inteqrasiya prosesi, sürəci əminəm ki, uğurla gedəcək. Əziz qardaşım, bu hadisə baş verəndə siz Amerikadaydınız, New Yorkdaydınız, Birləşmiş Millətlər Təşkilatının baş assambleyasında iştirak etmişsiniz və orada dünyanın ən ali kürsüsündən Azərbaycan dövlətinin maraqlarını ifadə edən bəyanatlar vermişdiniz, ədalətli bəyanatlar vermişdiniz, tamamilə beynəlxalq hüquqa əsaslanmış bəyanatlar vermişdiniz. Qarabağ Azərbaycan torpağıdır. Bu həm həqiqətdir, eyni zamanda beynəlxalq hüquqa tam uyğundur və eyni zamanda Türkiyə tərəfindən göstərilən növbəti qardaşlıq addımıdır. İkinci Qarabağ müharibəsi zamanı siz və bütün Türkiyə xalqı bizim yanımızdaydı. Müharibənin ilk saatlarında Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır deməyiniz bir çoxları üçün ciddi siqnal idi, mesaj idi. Azərbaycan xalqı bu siyasi və mənəvi dəstəyi heç vaxt unutmur və unutmayacaq. 2 il bundan əvvəl Şuşa şəhərində uzun zaman davam edən işğaldan sonra azad edilmiş Şuşa şəhərində Şuşa bəyannaməsi, müttəfiqlik bəyannaməsi bizim münasibətlərimizi yeni müstəviyə qaldırdı. Bugün bu əlaqələr ən yüksək zirvədədir. Və bütün istiqamətlər üzrə biz indi əlaqələrimizin çox fəal dövrünü yaşayırıq. Bugün təməlini qoyduğumuz İğdır-Naxçıvan-Qaz xətti. Vaxtı ilə biz sizinlə TANAP projesinin təməlini qoymuşduq. TANAP boru xəttinin açılışını bərabər etmişdik. Bugün isə Türkiyədən Azərbaycanın parçası olan Naxçıvana qaz kəmərinin inşası ilə bağlı işlərə start veririk. Qars-Naxçıvan dəmir yolunun inşasına dair niyyət protokolunun imzalanması da tarixi hadisədir. Əminəm ki, bu projədə uğurla həyata keçiriləcək və beləliklə orta koridorun bir qolu kimi həm Azərbaycana, həm Türkiyə, həm digər ölkələrə xidmət göstərəcəkdir. Biz bugün sizinlə eyni zamanda Bakı-Tbilisi-Kars dəmir yolunun kapasitəsinin genişləndirilməsi ilə bağlı fikir mübadiləsi apardıq və mən sizə məlumat verdim ki, yaxın aylarda bu yolun imkanları 1 milyondan 5 milyon tona qədər artırılacaq və Azərbaycanı Naxçıvanla və Türkiyə ilə birləşdirən dəmir yolunun inşası da uğurla gedir. Azərbaycan ərazisində işlər böyük ehtimalla gələn ilin sonunda başa çatmalıdır. Yəni bütün bu tarixi layihələr
bir de onu gösterir ki ne kadar bizim devletlerimiz birbirine bağlıdır, birbirine yakındır ve birbirimize destek vermekle biz aynı zamanda bölgesel meseleleri de düz istikamete yöneldirir. Yani bizim müşterek maraqlarımız, çıxarlarımız ondan ibarətdir ki, bölgədə sülh olsun, barış olsun, əminəmanlıq olsun, müharibələr olmasın, ölkələrin ərazi bütünlüyü təmin edilsin və Azərbaycana göstərdiyiniz dəstək həm 2-ci Qarabağ müharibəsi zamanı, həm ondan əvvəl, həm ondan sonra bu məqsədə çatmaq üçün önemli amildir, önemli faktordur. Biz Azerbaycan'da hakikaten tarihi anlar, günler, iller yaşayırıq. İkinci Qarabağ müharibəsi, tarihi zəfərimiz, 5 gün bundan əvvəl uğurlu əməliyyat nəticəsində suverenliyimizin bərpası tarihi hadisələrdir və haqlı olaraq bununla gurur duyuruq. Bizim bütün istiqamətlər üzrə o cümlədən ticaret dövriyəmizin artırılması istiqamətində önəmli addımlar atılmışdır. Bizim ticaret dövriyəmiz 6 milyard dollardan çoxdur keçən il. Ancaq bu il 40%, bu ilin 7 ayında 40% daha artmışdır. Və əminəm ki, daha da artacaq. Düzdür, hədəf çox yani yüksək rəqəmlərlə ölçülür. Bir müddət bundan əvvəl 15 milyard dollar ticaret dövriyəsi hədəfləmişdik. O zaman ticaret dövriyəsi ardası 2 milyard idi, amma indi 6 milyardı ötübdü. Yəqin ki, yaxın gələcəkdə buna da çatacaq. Zaten tercihli ticaret anlaşması da imzalanmışdır və o listədə siyahıda olan məhsulların sayı da artır. Ona göre buna da biz eminim ki uğurla çatacağız. Bir daha aziz kardeşim, hörmətli qonaqlar, sizi Naxçıvanda səmimiyyətlə salamlayıram. Azərbaycan xalqının hədsiz məhəbbət və sevgisini sizə bir daha ifadə edirəm. Və sizə və qardaş Türkiyə xalqına yeni uğurlar, yeni qələbələr arzulayıram. Sağ olun. Sayın Cumhurbaşkanı, aziz kardeşim, hanımefendiler, beyefendiler, değerli basın mensupları, sizleri şahsım, heyetim adına en kalbi duygularla selamlıyorum. Cumhurbaşkanlığı seçiminin ardından ilk ziyaretimi Kuzey Kıbrıs Türk Cumhuriyeti ile birlikte Haziran ayında Bakü'ye gerçekleştirmiştim. Bu defa sizlerle Türkiye'yi Türk dünyasına bağlayan Nahçıvan'da birlikte olmaktan büyük bir memnuniyet duyuyorum. 2008 yılındaki son ziyaretimden bu yana Nahçıvan'ın kaydettiği gelişmeyi gururla müşahede ettim. Nahçıvan'ın bugün geldiği noktada büyük payı olan Azerbaycan'ın umummilli lideri Haydar Aliyev'i doğumunun 100. yılında bir kez daha rahmetle yad ediyorum. Türkiye ve Azerbaycan ilişkileri dünyada eşi benzeri bulunmayan müstesna bir konumdadır. Tek millet iki devlet şiarı çerçevesinde ilişkilerimizi ve işbirliğimizi her alanda güçlendirmek üzere çalışmalarımızı sürdürüyoruz. İlham kardeşimle imzaladığımız Şuşa beyannamesi ilişkilerimizi müttefiklik seviyesine yükselten bir dönüm noktasıdır. Nahçıvan tarih boyunca taşıdığı stratejik önemle Azerbaycan'la ilişkilerimizde özel bir yere sahiptir. Nahçıvan bugün de ekonomi, ulaştırma ve enerji hatları açısından büyük bir potansiyel barındırıyor. Bölgesel ulaştırma hatlarının tesisiyle birlikte
bu potansiyeli tam manasıyla hayata geçirme imkanına kavuşacağız. Hazar geçişli uluslararası Doğu-Batı orta koridorun önemi, koronavirüs salgını ve bölgemizde yaşanan savaşlar neticesinde çok daha iyi anlaşılmıştır. Bu vesileyle biraz önce temelini attığımız Iğdır-Nahçıvan doğal gaz boru hattı projesi, Azerbaycan'la enerji alanındaki ortaklığımızı daha da derinleştireceği gibi Avrupa'nın enerji arz güvenliğine de katkı sağlayacaktır. Kars-Nahçıvan demiryolu projesinin yanı sıra toplu konut ve elektrik enerjisiyle ilgili anlaşmalar az önce imzalandı. Böylece ulaştırma, lojistik ve enerji alanlarındaki ilişkilerimizi geliştirme irademizi tekrar ortaya koyduk. Azerbaycanlı kardeşlerimize 6 Şubat depremlerinin yaralarının sarılmasına verdikleri güçlü destek için bir kez daha şahsım, milletim adına teşekkür ediyorum. Varını yoğunu otomobilinin üzerine yükleyip milletimize yardım etmek için yola koyulan kardeşlerimizin samimiyetini hiçbir zaman unutmayacağız. Basın toplantımızın ardından modernizasyonunu gerçekleştirdiğimiz askeri bakım ve onarım fabrikasının açılışını yapacağız. Bu projede savunma sanayi işbirliğimize ciddi katkılar sunacaktır. Değerli basın mensupları, son günlerde bölgemizde kritik gelişmeler yaşandı. Azerbaycan, 2. Karabağ Savaşı'nın ardından geçen 3 yıla yakın süre boyunca defaatle dile getirdiği meşru ve haklı endişelerine gereken karşılığı maalesef bulamadı. Neticede kendi egemen topraklarında bir anti terör operasyonu gerçekleştirmek durumunda kaldı. Operasyonun son derece kısa bir süre içerisinde sivillerin haklarına azami hassasiyet gösterilerek başarıyla tamamlanması bizler için iftihar vesilesi olmuştur. Operasyon sırasında şehit olan kardeşlerimize Allah'tan rahmet, yakınlarına başsağlığı diliyorum. Yaralılarımıza acil şifalar temenni ediyorum. Nahçıvan'ın mümtaz şairi Mehmet Akif'in yol ve dava arkadaşı merhum Hüseyin Cavit'in bir asır önce yaptığı şu duasının kabul olduğunu görmenin bahtiyarlığını yaşadık. Her beladan esirge yurdumuzu, kamuran eyle şanlı ordumuzu. Muzaffer Azerbaycan ordusunu gerek tarihi başarısı, gerekse sivillere yönelik sergilediği insani tavrı dolayısıyla canı gönülden tebrik ediyorum. Azerbaycanlı kardeşlerimiz, Türk milletinin adalet ve merhametini bir kez daha tüm dünyaya göstermişlerdir. Son zaferle birlikte bölgede kapsamlı bir normalleşme için yeni fırsat pencereleri açılmıştır. Bu fırsatın değerlendirilmesi gerektiğine inanıyorum. Ermenistan'ın kendisine uzatılan barış elini tutmasını ve artık samimi adımlar atmasını bekliyoruz. Her zaman vurguladığım gibi barışın kaybedeni olmaz. Bölgemizde barış, huzur ve refahın tesisi halklarımıza olan borcumuzdur. Biz bu borcu ifa etmek noktasında kararlıyız, samimiyiz. Temennimiz muhataplarımızın da aynı samimiyeti göstermesidir. Bu düşüncelerle Can Azerbaycan'da bulunmaktan duyduğum bahtiyarlığı tekrar ifade ediyorum.
şahsıma ve heyetime gösterilen misafirperverlik için Cumhurbaşkanı kardeşim Sayın Aliyev'e ve Azerbaycanlı kardeşlerimize bir kez daha teşekkür ediyorum. Rabbim muhabbetimizi, kardeşliğimizi daim eylesin diyorum. Sağ olun.